Alimler buyurur, qeybət etməyin ən böyük səbəbi nədir? Yəni insan nə səbəblə başqasının qeybətini edir? O buyururlar, və min əsbəbihə əl-i'cab bin-nəfs. Səbəblərindən birincisi nəfsdə olan ucub, insanın ucublanması. Və həmçinin vəl-ğaflətu ani-təfəkkür fi uyubihə, öz eyibləri barəsində təfəkkür etməməsi. Yəni insan öz eyiblərini görmür, fikirləşmir, yəni bundan qəflətdədir və bu da səbəb olur qeybət etməyə. Və əzəmu əsbəbihə qillətül xovf min Allah. Və ən böyük səbəbi də Allah qorxusunun az olması. Allah qorxusunun az olması. İhlasla.com saytı tərəfindən təqdim olundu.